Bizim video blogger var, Hüseyin Həsənov. Ha. Gəlmiş də burada. Ha, burada da gəlmişdi, hə. Salamlayırıq onu. Gəldiyim ol, Bobber. 900 min manatlıq olan qırmızı Rolls Royce var. Həmin maşını müəlliminə, Ayaz müəllimə hədiyə eləyib. Sağ ol. Hə, müəlliminə hədiyə eləyib. Bir dənə elə tələbəmiz olmadı. Deməli, hə. Onu sevməyənlər isə, hətta onu sevməyənlərin belə ürəyici olub. Hətta onu sevməyənlərin ürəyici olub. Amma şeydə, bu gəl-gəl Ayaz günləri. Ayazın da öz günləri belə bir şey də var, belə bir şey də var burada. Deməli, laf sevməyənlərə isə bir dağ çəkib Hüseyin. Gedib, hə, yaşın rəngdə, dəbdəbəli bir dənə qalinvagin alıb. Yaşın rəngdə. Hə, yaşın rəngdə. Belə deyib ki, də indi ölüm, yanın, tökülün. Qırmızı şey, adın səndir. Rolls Royce. Rolls Royce yaşıldı qalinvagin. Onu verdi, də, qırmızını verdi. İndi yaşın rəngdə. Ona halaldır. Sarı rəngdə olur. Çünki o müəllimi üçün bu hərəkət edib, ha. Şagirdlərimə eşitdirmirəm. Yəni... Yox, yox, deyil, deyil. Tonlu dillər. Bir də rəqqabı görməmişim onlardan. Amma görsəm, bu... Mehdalar, baxma. Heç qırmızı olmasın. Mehdi məndən olmaz, onu vermək lazım. Bəs Vaska nə eləyib? Orada heç nə. Gedir, gəl. Həncə kontur burada. Salamlayırıq burada Mehdini də, Vasifi də. Hələ hamı, bütün tələbələrini. Salam, qardaşlar. Bu nə müəllim olub görəsən də, indi nə müəllim olub? Burada elə yazıb, mentorluq, yəni öyrədən. Yaxın Ayaz bəy, belə deyək də, Hüseyni öyrədib ki, belənsinə video blogerlik eləsən. Hər nə də, yəni pedagogudur, müəllimidir, sağ olun. Məsəs odur ki, nəyin nəsrə müəllimidir, onu bilmiyək. Sotakan müəllim. Hər nəsə itirməyib, itirməyib. Karate? Qardaşım, itirməyib, söhbət ondan gəlir, halaldır ona. Şəhət deyək ki, nə müəllimidir. Məma, yaxşı, sən bu tələbələrə nə demək istəyirsən buradan və bu xəbərdən sonra? İbrət götürün. Baxın, yəni ibrət götürən mənsiz, kredit götürür. İbrət götürün, git, bax. Ənə lazım, gedib kredit götürün. İbrət götürün, belə tələbələr var. Mənə bax, qırmızı maşın versələr sənə sürərsən. Nə versin, nə satıb qarasını alaram, amma ki, bəlgi olacaq. Amma yox, zarifatsız. Hədiyə verirlər sənə. Zarifatsız, məma. Zarifatsız, qubaq az ki, nə? Sarı 07 sürərsən, sarı 07. Vay veriblər onu. Sarı 07 deyəndə, mən bu üçün, mən 07 sürəmmərəm. Mən mexanika... Amma ki, söhbət ondan gəlir ki, İsa rənginə görə sarı. Sarı, hə. Hərənin özünə görə, biraz özünə... Sarı 07-dir, ortasında yaşın xallar. Diskonfort gələn bir şeylər yoxdur, bələ. Mən bir dənə şey deyəm. Mən qırmızı maşı sürəmmərəm. Vələ bir ki, hədiyə eləyirik sənə. Mən də tələbələrindən biri. Deyirik ki, müəllim. Qırmızıdan başqa, bunu satmaq yoxdur da, yalnız satmaq olmaz və bunu da sürəcəksən. Qırmızı nəyə maşını sürərsən, yoxsa yox. Fərqə yoxdur. Bu vəsinə, nədir? Vəsinə, yaxşı. Də tələbələri də vəsinə. Nə deyim də? Qırmızı isən çoxan. Amma heç olmasa bir nə... Sizə görə sürərəm. Deməli, əziz mehman tələbələri, bütün hamımıza müraciət edirəm. Atışın. Yığışırsınız, atışırsınız. Məhman üçün maşını alırsınız qırmızı rəydə. Fərqi yoxdur, nə maşını olur olsun, amma malun, nəsə alın. Məhman, mən özüm də orada atışacağım, biləsən. Yəni, dedim, axı, mənə tələbələrimdən biri. Amma doğrudan, kişinin maşını dəyişmək vaxtıdır. Yəni, biləsiniz, yadınıza salıram. Hamımıza maşallah toylardasınız. Maşallah.